Salam Bayram müəllim. Biz Zəngilan rayonu məcbur Zəngilan rayonuna məcbur köçkünü 2005-ci ildən yoldaşımdır Həziyev Bakir Nüşrəvan oğlu. Da burada qalırıq, bacımın həyətidir. Bu da vəsiqəsinin qeydiyyatıdır. 3 uşaqdır. Bu da yaşayışımız da budur. Bir otaq. Bu vəziyyətdə qalırıq, divarların nəmişlikdir. Yağış yağanda da iş qapının arxasına belə su axır. Bu divarlar da belə. 3 uşaqla bu vəziyyətdə qalırıq 15 ildir. 14 ildir. İş qapının arxası budur. Nəmişlikdən qopur. Bir uşağım da 15 yaşı var. Bir de oğlum da Həziyev Rəvan Bakir oğlu. Əzələ distrofiya xəstəliyindən əziyyət çəkir. Bu vəziyyətdə də diblərdən nəmişlik görünürdü. Yaşayışımız çox bərbaddır. Hal-hazırda çox acınacaqlı vəziyyətdə yaşayırıq. Budur, patoloqdur. Yoxdur. Nişan yoxdur. Yoldaşım da xəstədir. Uşağım belə miyopatiya xəstəliyindən əziyyət çəkir. Bu da bir otaqdır. Burada da divarlar nəmdir. Bu da balaca bir otaqdır. 2-3-ə bir otaqdır. Burada da divarlar nəmdir. Yer də betondur. Müvəqqəti. Yerimiz yoxdur, məcbur olmuşuq onu düzəltməyə. Bu da bizim, buna da kuxuna demək olarsa, bu da bizim kuxunamızdır betondan. Bu vəziyyətdədir. Yağış yağanda şiferdən su damır başımıza. Bu da bizim mətbəximiz. İmkan dairəsində istəyərdik ki, bizə də dəstək olasınız. Biz də məcburi köçkünlərə verilən mənzildən bizə də inşallah 1-2-3 otaqlı mənzil verilərdir. Bu da yoldaşımdır Həziyev Bakir Düşrəvan oğlu. Da Mincivan qəsəbəsində Zəngilan rayonu Mincivan qəsəbəsində Nəsimi küçəsinin ev 32-də qeydiyyatdadır. Bu da onun vəsiqəsi, bu da onun məcburi köçkün vəsiqəsidir. Bu da onun qeydiyyatıdır, nömrəsidir. 3 uşaqdır, 2 də özün, ailə, özümüz, yoldaşımın. 5 nəfər bu acınacaqlı vəziyyətdə yaşayırıq. Biz də istərdik ki, bizə də məcburi köçkünlərə verilir.